Vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, əziz böyük ailəmiz. Bu günlərim 16 yanvar 2024-cü il tarixində biz Azərbaycanımızın, millətimizin xeyirxah dəyərli oğullarının maddi dəstəyi ilə 23-cü evimizin təvəllini qoyuruq. Yəni ki, Bərdə rayonunun Əyricə kəndində kənd sakini Zeynəb bibinin digər rayon sakini olan Arif əfəndiyə hədiyə etdiyi torpaq sahəsində biz Arif əfəndi üçün evimizin bünövrəsinin təməlini qoyuruq. Mən hər bir ağsaqqaldan, hər bir ağbirçəkdən, anabacıdan, qardaşdan dönə-dönə xahişim odur ki, gəlin hər birimiz, əzizlərim, gəlin bugün hər birimiz Allahdan xeyir dua istəyəyin Arif əfəndimizə. Çünki Arif əfəndimiz kasıb oğlandır, həyat yoldaşı isə fiziki küsurlu bir bacımızdır, yeganə bacımız. Allah çox-çox xeyir versin. Allah əl tutan, yardımcı olan bütün qardaşlardan, bacılardan inşallah ki razı qalsın. Çox gözəl, həqiqətən çox gözəl, möhtəşəm işlər görürük. Həmi evlər tikirik, həmi xəstələrimizə yardımlar edirik, həmi də imkansız kasıb ailələrə ərzaq yardımları edirik. Bu həqiqətən misli bərabəri heç nə ilə ölçülməyən bir gözəl xeyirxahlıq işdir. Odur ki, Allah bizi bu gözəl yolda, bu gözəl xeyirxah əməldə heç bir zaman yormasın. Dəstək olan hər bir kəsə öz təşəkkürümü bildirirəm. Allahım sizlərdən razı olsun. Allah sizləri eldən, obadan əski etməsin. Əzizlərim, həqiqətən qürur verici bir hissi. İmkansızlara ev tikmək, bilirsiniz, ev tikmək çox çətin bir işdir. Ələxusda indiki zamanda, indiki dövrdə çox çətindir. Valla, çox çətindir. Amma siz qardaşlar, siz xeyirxəhçi insanlarımız artıq əzizlərim, 5 il 3 ay ərzində 5 il 3 ay ərzində 23-cü evi tikirsiniz. Görün nə qədər böyük işlər görürsünüz. Görün nə qədər savab işlər görürsünüz. Allah bunun əvəzini, Allah bunun savabını hər birimizin çiyninə yazsın. Xeyr əməlimizdə, xeyr kitabımızda inşallah ki hər birimizin payı var bu gözəl işlərimizdə. Ustalarımız sağ olsun, Elgün usta, onun köməkçiləri və Arif əfəndi özü sevə-sevə, sevinə-sevinə bünövrənin tökülməsində iştirak edir. Səhərin bu gözəl çağında tezdəndən saat 7-dən biz oyağıq. Ona görə səhər saatlarında tezdən durmuşuq ki, bilirsiniz yer qarlıdır, nəmişlidir, maşın batmasın deyə tezdən gətmişik ki, hava nə qədər ki yerdə don var, bundan istifadə edək və bünövrəmizi İnşallah sağ-salamatçılıqla tökəyə qurtaraq. Mən hər bir izləyicimizdən, hər bir bu video, bu çəkilişi izləyən insandan xahişim odur ki, əlinizdən nə gəlir siz də, bax, bu tikilən evə, bu gözəl işə siz də inşallah ki, öz dəstəyinizi edin. Videomuzu bəyənməklə, videomuzu paylaşmaqla, çoxlu-çoxlu yorum yazmaqla, bax, bizə bu işdə yardımcı ola bilərsiniz. Yadınızdadır o vaxt, əzizlərim, 2018-ci il oktyabr ayında biz ilk işimizi, yəni ki, Qəyyəm kişinin evini təməlli tökərkən necə sevindi, necə şad oldu. Həmən vaxtı mən çox həyəcanlı idim, əzizlərim. Sözün düzü, özümdə bir o qədər inam yox idi ki, biz bu işi başa çatdıra bilərik. Çünki o vaxt hələ bilmirdik ki, bizə bu qədər insanlarımız dəstəkçi olacaq, amma bugün artıq biz qeyd elədiyim kimi 23-cü evimizin təməlini qoyuruq. Qoy elə ilk xeyir duamızı Ağbirçək anamız, ürəkli anamız, Zeynəb anamızdan alaq. Zeynəb bibi. Allah çoxluq-çoxluq xeyir versin. Bu nədir? Təməlim ölkəm olsun. Qurban olaram. Allah sizi var eləsin ki, bu uşağa kömək eləyirsiniz. Sağ ol Zeynəb. Allah canınıza sağlıq. Allah dərddən baladan hamınızı qorusun. Allah sizi həmişə köməyində olsun. Nə deyim qadınlarım, Allah xeyir versin. Təşəkkür edirəm, Allah sizin də evinizdən çoxlu-çoxlu xeyir versin. Əzizlərim, burada bilirsiniz, paralel olaraq
iki evin içerisine hayata geçirdik. Hem Zeynep Bibi'nin evini, hem de Arif Efendi'nin evini. Oradan vursa geleceğiz, her tarafa geleceğiz. Can, ay Arif, can. Arif, Allah xeyir versin, Arif efendi. Sağ ol, Ekrem'im, sağ ol. Emir deyən dilinə quzu kəsərəm. Mənlə yaşı dəz dursa, emir deyirəm. Can, qadan alırım, Arif efendi. Ay qaqa, boş atlan, ha? Ay usta, boş at gəlsin də, bura nə qədər gəlsə, maşın yüklü azalır. Yönəldim bəri, yönəldim bəri. Geçide usta ay qaqa, usta da 20'sine söz vermişti, ne kadar alıp. Ona göre bilirim. Neye gelip böyle erziyet etsin? Usta da... Ben şimdi ben çoklarına kurulsun. Ben maşinin tekerleri yok. Tekerin yok değil qaqa, teker yok senin. Sen bize de çalış öz yoluna gelebilirsin, ben sana kapatırım. Bırak gitsene, maşin yok olacak. Aha, olabilir. Dik, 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 gelsin, çalışın.
Hörmətli izlədilər, bünövrəmizin betonu görmədi, yəni 11 kub gətdik, görmədi. Əlavə 5 kubu da gətirəcəyik. Görməməsinin səbəbi bünövrənin enli və dərin olmasıdır. Bilirsiniz, yəqin ki torpaqda baxarkən gördünüz, burada boşluqdur. Boşluqdur deyə o yüzdən bünövrənin həmi biraz enli, həm də biraz dərin etmişik ki, daha möhkəm olsun. O yüzdən təxminən digər evlərimizdən, yəni ki standart tikdiyimiz evlərdən bu evimiz hardasa bünövrə sisteminə 400 manat əlavə xərcimiz çıxır. Yəni əlavə gələn maşına 400 manat pul verəcəyik. Ümumilikdə isə 1100 manat, ümumilikdə 700 manat birinci maşına vermişik. Yəni 11 kub betona deməli 700 manat vermişik, yəni 694. 2 manat da orada kon şoförünə hörmət eləmişəm, biraz damarı yıxsın deyə. 7 üstə gəl 400, 1100 manat ümumilikdə betonumuza xərcimiz çıxır. İnşallah Ruslan biraz da Zeynəb Bibinin evində çəkiliş çəkəcək. Sizlərlə biz Allah qismət eləsə ikinci çəkilişimizdə görüşəcəyik. Hər birinizdən yardımçı olmağı, dəstək olmağı xahiş edirəm, əziz dostlar. Salam yaşayan, nə var, nə yox qadası. Bünləri Marif Əfəndinin bünövrəsinin evinin bünövrəsini tökdürüz. Allah çox-çox xeyir versin. Allah millətimizi canın sağ eləsin. Allah o bizim o kanalda olan aqsaqqalların, anaların, bacıların, qardaşların canın sağ eləsin. Allah razı olsun. Allahın köməkliyi ilə başa çatan günü olsun qardaş. Allah çox-çox xeyir versin qadınalara. Allah yormasın. Əlimiz qolumuz var olsun. Sağ ol. Sağ ol. Maşallah, maşallah. Maşallah Allah bəd nəzərdən qorusun. Sağ ol. Allah bəd nəzərdən qorusun bizim bu layihəmizi. Amin. Gözəl, əziz dostlar, çox gözəl, mükəmməl, möhtəşəm işlərimiz gedir. Allah yormasın, Allah xeyir versin. Amin. Amin. Ah, bu iş budur. Zalımız hazırdır, hə? Zalımız hazırdır. Birin Allahın köməyindən bu otağım da hazırdır. Hə, gözəl, gözəl. Dünən nə qədər pul gəldi sana satdı? 300. Hə, 300 manatda dünən vermişəm Ergin ustaya. 750 manat Zeynəb Bibinin evindən pul vermişik. Düzdür. Əziz dostlar, 750 manat. Bilirsiniz, Ergin biraz pula həssas alandı. Hə, mən onun qabasından sonra almışdım. 350-sini əvvəl dünən almışdı. 350-sini əvvəl dünən, sənə almışdı, boş kimi almışdı. İndi ama yazmış olur dadım aksiyon. Düz eləmişsən. Deyim böyle ki, Zeynəb evinin sıvanı pulunu vermişik. Demək olar ki. Bəlkə də, hə? İçi də, içi çölü durur. Hə, olar. Hə, olar lan, hə, Ergün. Bə sən də... Axırı demirəm, mən təxmini deyirəm mən. Elədir, təxmini elədir. İçəri 4 çöl 5 deyil. Hə, hə. İçəri neçə kvadratı tutar, sən reyəcək mənlə yaşlısın. 125. Hesablamısınız? Hə. Hədə 225-i 4-də bir gör, nə qədə eləyir? 800, neçə manat? 25-i 4-də vuranda 100 manat. 900 manat. 900 manatın qədəm, 750-sini vermişəm. Qəşək. Deyə belə olmaq lazım da, nə? Nə gəlir, üstündən gəlir. Varımdır gələ bir, qarq yox. Ergün anlısır, ki, mən səni ki, müdür görməmişəm. Hə, canım. Varsa düzündür də yeriş, kişi kimi. Hə, yox, canım. İstəyirsən, harada işin? İş qurtarmamış, iş başlamamış, sənə bir ay qabaq, maaşın 350 manat boş verir. Əlisin sırazı vermişdi, yadına şükür. Niyə, o minləri demişsən? Hə, minlər heçə, minlər hamı verir. İşə 3 aydan sonra gelmişsən? Hə, 3 ay ondan qabaq, sənə 1000 manat da bana boş verir. 500 də verir bayramın günündə, Allah canını sayır. Mən itirəm də ödəmək. Səndən hər gün pul alacaq ki, çox şey. Al, qədər, yaxşı etsin, ona mənim heç bir etirazım yox. Yox, bir alsa da heçsin, elə hər yerdə yox, nə qədər? İndi bəlkə də kimsə pis başa düşür. Qardaş, bu kişi deyib qutardı, metrə vurur pulun oldu. Biri var, çoma 2000 manatı verir. Mən deyəm, o da ki, Ergün elə onu hədiyyədə. Mən sağ olsun, da Allah sağ ol. Ergünə mən artıq pul vermirəm, işlədiyi pulu verirəm. Amma şərt olur ki, sağa lazım olan vaxtsa mən aldım. Verir, yox, mən Allah həm təhlədir, nə olur, olur. Ergün, bu ev deyil. Əvvəllə, axırı sən bilirsən, həmişə mən qalasalarım, əvvəllə ölçürəm. Əvvəllə axırı hər qızın 5-6-5 milyon düzə çıxacaq. Bilirəm, təxminim. Qəhminə kimi yazıb qoyacam qabaq. Həmşək kimi, də qədər onam. Həmşək kimi. Burada bir dənə əziz dostlar, qiymət fərqində bircə dənə çöl sıvağa 1 manat fərqlidir. Ona qədər, qoy deyim. Bax, onu deyim, uçarsan pay verirəm. Pay verir, daha yaxşı. Hə, onu da hər yerdə olduğu kimi gələ pay verirəm. Allah şükür. Həm havası yoxdur, həm onun əziyyəti çoxdur. Çöl sıvağını, deyim, uçarsan pay verirəm, 5 manatdan verirəm. Allah şükür. Yəni standart qiymətdir, yəni hər kəs maraqlana bilər. Hər kəs, kim istəsə, bax, digər ustalar da baxır. Hə, balçı gətir qaqa. Maraqlana bilər. 5
5 manat ha. Ofşi evi sonra sıvıyım. Emisyasını da buradan 5 manat. Kim harda sorsun sorsun. Gel evi. Yine 8 manatlık işi 8. 9 manatlık işi 5 manatlık. Yürü ben git. Ben keyfiyyatı iş gireme kazanalım. Ben ustanı her adama iş gördürebilirim. Yüreğime yapma. Keyfiyyatı şimdi görüşüyoruz tamam. Evet, senin işinden yoksan yok. Ayakımız da yok Emre'de. Her şeyi görüyorum ben. Sana bir yaptım, kurbinden gördüm, bir bazı. Güzel, güzel. Esasız, o bir evde, o bir evde. 1000 manat, 1500 manat artık eşlemeye buradan bir şey olmaz. Ama esas olsun ki, keyfiyeti gördün mü manyak alan evin sıvağına? Ne kadar bir şeyimiz geçti. Ah, dağım olur. Ne var, bak hadi. Yardım şu kadar zulüm çekti orada. Oğlum orada herkese zulüm çekti. Sağ ol. Buranın ama her ikisi geçeyi görülür. Yok burada zal eğitler biraz. Eğitler çok güzel. Eğitler ama düzeltme. Zal atı önlerim yanan pasışı. Ama düzeltme. Geç ne kadar? Elini torunuz var olsun. Hürmetli izleyiciler. Çektirişimizi de başa çattırdık. Uca Rabbim her birinizden razı olsun. Hayş edirəm. Yardımcı olun. Elinizden ne gelir? Ne gelirse destek olun. Sizlerin desteğiyle biz bu işleri görürük, aziz dostlar. Elə bilmeyin ki, biz qeyri-adi insanları ev fikri. Siz izleyicilerin, siz kardeşlerin, siz əmilərin, aksaqqalların desteğiyle bunu fikri. Bak bu işlerin her biri sizin sənət əsərinizdir. Soruşanda bu kadar evleri kim tikib? Deyirəm ki, böyük ailəmiz, böyük ürəyi, sahib insanlarımız. Sağ olun, bu il həqiqətən çox möhtəşəm gedir. Allah'a qurban olun, bərəkət o qədər bol-bol gəlir. Keçən ilin yanvar ayından, bu ilin yanvar ayında, əziz dostlar, 10 min manat, bax bu 16 gün ərzində fərq olur. 16 gün ərzində. Çünki səhər-səhər dəftərə baxıram, yanvar ayı ərzində gələn yardıma. Keçən il 23-cü ilin yanvar ayının 16-sına qədər gələn yardımlar 2024 16 yanvara kadar gelen yardım arasında 10 bin manat artım var. Elə belə şey deyil bu. Göstərici sən nədir? Çox gözəl göstəricidir. Daha da bol bol olsun. Nə qədər bol əlimizdə imkan olarsa biz də həmi qısa bir müddətdə bir ailənin evini tikib başa çatdırarıq. Həm də il ərzində 5 yox 7 8 il. Bu göstərici ilə bu gedişlə ili sona vursaq sona qədər biz əzlərin əlavə olaraq 2 ev tikəcəyik. Yəni 7 ev tikməyə bax bu vəziyyətdə inşallah ki keçsək. Şəmkiri qardaşımız var olsun. Şəmkiri qardaşın böyük rolu var burada. Yəni bu il lahiyə gələn yardımın əzlərim, bu illərim lahiyə gələn yardımın 2000 manatdan artığını Şəmkiri qardaş göndərir. Mir Həsən balamızın atası 1000 manatdan artıq bax 16 gün ərzində gələn yardımları deyirəm. 1000 manatdan artıq Mir Həsən balanın atası göndərir. 2000 manatdan artıq Şəmkirli qardaşımız göndərir və s. Mingəçevirli Samir qardaşımız. Bu illərin 1000 manata yaxın yardım göndərdi. Yəni bu 3 nəfərin yardımı artıq 4000, 5000 manat eləyir. Allah əziz qardaşlarım, adlarını çəkdiyim qardaşlar, adlarını çəkmədiyim qardaşlar, Allah ruzinizi bol eləsin, o qədər sizə ruzi versin ki, siz də onlardan, Allahın sizlərə verdiyinə, baxın, imkansızlarla bölüşəsiniz, paylaşasınız ki, daha da bol olar. İnşallah ikinci çəkilişimizdə görüşəcəyik, özünüzə yaxşı baxın, Allah xeyir versin hər iki tikilən evimizdən. Və mən də bir əlavə edeyim. Ruslan dostu iki dəfə mənim adıma yardım edib. Allah canı sağ eləsin, günün doğrasın. Adım çəkilməsi istəmir. Allah canı sağ eləsin. Ağzı bədəli balası. Ağzı bədəli balası, bəli. Allah kömək edəyən hamısını əvəzin versin. Kim kömək edəsə Allah hamısını alasın. Allah da onun qarşılığını verəcək. Amin, amin. Allah sizə razı olsun. Keşke. Leriş. Hacı. Bunlar için maşın beton gələdə bir çatdıra bilmərik. Özün nətər lazımdır. Narabım. Öpürəm bağrıma bak. Sağ ol. Ha? Yaxşıdır qanaq.